Hörmətli Rusiyada yaşayan Azərbaycanlılar, sizə müraciət edirəm. Əsasən də Rusiyanın böyük şəhərlərində, Moskvada, Sankt-Peterburqda və başqa şəhərlərində yaşayan Azərbaycanlılar. Putin rejiminin yaydığı şayələrə inanmayın. Güya Moskvanı vuracaqlar. Və bununla Azərbaycana, Ermənistana və Gürcüstana təyyarə uçuşlarının qiyməti 3000-4000 dollar arası qalxıb. Beləliklə, Putin rejimi əlinizdə, ovcunuzda olan pullarınızı sizin əlinizdən almaq istəyir. Diqqətli olun. Çünki dünyanın Rusiyaya yönətdiyi sanksiyalar Putin rejimini çöktürür. Bu minvalla Azərbaycanlılardan, Qafqazlılardan və xarici vətəndaşlardan süni şəkildə təyyarə biletlərinin qalxması yolu ilə əllərinizdə olan pullarınızı almaq istəyirlər. Bax budur məqsədi Putin rejiminin. Çox diqqətli olun.